in de öz düşündüyüm açarı deyəcəm. Bəlkə də razılaşacaqsınız, bəlkə də razılaşmayacaqsınız. Amma mən hesab edirəm ki, cəmiyyətdəki aqressiyanı xilas edə biləcək bir qüvvə varsa, o da mədəniyyətdir. Və bunu mənə göstərəcəm. Amerikada bilirsiniz ki, ən yeni tarixdən 2 dəfə çox böyük depressiya yaşanıbdı. Və bu depressiya iqtisadi zəmində yaranmış depressiya insanlar arasında çox ciddi aqressiya yaratdı. İnsanlar həqiqətən bir günün içində müflis oldular. Cəmiyyətdə çox ciddi ruh düşkünlüyü yarandı, bir-birinə qarşı amansızlıq yarandı. Hətta həmin dövrü mafiyaların gücləndiyi bir dövrə çevrildi və bir balaca adam Charlie Chaplin onu xilas elədi. İkinci depressiya dövründə isə başqa bir balaca Mickey Mouse xilas elədi. Bax bu obrazlar kinematoqrafın gətirdiyi bu iki obraz həqiqətən cəmiyyətin xilasıqarı oldu. Bunu mən, bu mənim sözüm deyil. Bu bir çox kulturoloqların, araşdırmaçıların, sosioloqların gəldiyi nəticədir. Mən hesab elirəm ki, bu gün Azərbaycan mədəniyyəti, Azərbaycan musiqisi, Azərbaycan kinematoqrafı, Azərbaycan teatrı, Azərbaycanın ümumiyyətlə bütövlükdə götürdüyü mədəniyyət sahələri, nə olan boşluqlar bax bu aqressiyanın yaranmasına səbəb olur. İnsanlar mənəvi həzzi ala bilmirlər kino teatrlarda. İnsanlar teatrda lazım olan mənəvi həzzi ala bilmirlər. Özlərini identifikasiya edə biləcək qəhrəmanı görmürlər və xilas yolunu axı balaca adam orada xilas yolunu göstərir. Güçsüzdür, ona baxan da gücsüzlükdür. Çünki sosial şəraitdə gücsüz bir insanın ekranda gücsüz bir adamın necə mübarizə aparmağını görürüb özünə təsəllilik verir. Bax bu gün bizim buna ehtiyacımız var. Bu tip kinematoqrafımıza ehtiyacımız var. Bu tip tamaşalara ehtiyacımız var. Bu tip ədəbiyyatın yaranmasına ehtiyac var. Və məncə qılınçdan ulu qüvvət həqiqətən də mədəniyyətdir. Və həqiqətən mədəniyyətimizi bir balaca tərpədib, müasirləşdirib, onu qalq üçün eləyə bilsək, zövqsizlikdən xilas edib, bir balaca zövqə geniş yer verib və balaca adam konsepsiyasını işdədir. Həqiqətən də insanları açpart eliyər və onda insanlar gülümsəyər, sül sevər olar. Arzulayıram sül sevər olasınız, həmişə üzünüz gülsün. Görüşərik, qismət olsa.